Evlağın Tanrıqullar kəndindən fərqli olaraq Kürdəmir rayonunun Qarabucaq kəndində yenilik var. Kənddə yeni poçt binası istifadəyə verilib. Azərpoçtun Kürdəmir rayon filialının müdiri Əli Mövsüm Ağayev deyib ki, ilin sonuna da bu Kəngərli kəndində də poçt şöbəsi açılacaq. Hazırda rayon ərazisində fəaliyyət göstərən 26 poçt şöbəsində isə əhaliyə müxtəlif xidmətlər göstərilir. Bildirirəm ki, hazırda poçt şöbəsi eləcə də bank maliyyə xidməti göstərilir. Əhaliyə artıq bu lisensiya alınıb, artıq biz bank funksiyasında yerinə yetirə əhalidən demək vergi pullarının cəlbi, digər baratların və valyutaların ödənilməsi ilə də məşğul oluruq. Bu bildirmək istəyirəm, poçt şöbəmiz artıq illik proqnoz tapşırıqlarının artıqlamasına yerinə yetirib.